Azəristan müsabiqəsi bu ildə hər il olduğu kimi televiziyada öz sözünü dedi və mən əminəm ki, uğurla bugünün də finalına, bu Azəristanın da finalındayıq bugün və bugün də 3 finalçıya səs verdiniz, sevdiniz, bəyəndiniz. Onlar artıq bugün 3 dənə bir-birindən gözəl mahnılarla hərəsi sizin qarşınızda bu axşam gözəl ifalar sərgiləyəcəklər, hər dəfə olduğu kimi. Sima, sənin sözünə qüvvət. Rəhimlini səhnəyə dəvət edirəm. İlham müəllim, buyurun səhnəyə. Xoş gəlmişsiniz. Artıq final həftəsində görüşürük sizinlə. Buyur. Akademik Milli Dram Teatrının baş rejissoru, xalq artisti Məraim bəy Fərzəli bəyovu dəvət etmək istəyirəm. Neçə tamaşalara quruluş verən. Məraim müəllim, axşamınız xeyir olsun. Məraim müəllim, sizə kırmızı çox yakışıyor. Və hamımızın çox sevdiyimiz gözəl bəstəkarımız Eldar Mansurov. Bəstəkarlar İttifaqının katibi, Respublikamızın əməkdar incəsənət xadimi. Təvazökarlıq edir, deyir demin, amma bizim borcumuzdur. Xoş gəlmişsiniz. Bunu qeyd etmək. Xoş gəlmişsiniz Eldar müəllim. Və nəhayət ki, Sima, gözümüz yolda qalmışdı, nəhayət ki. Səhnəmizin əvəz olunmaz sənətkarı, megastarların megastarı, bir-birindən gözəl ifalarıyla, mahnılarıyla Azərbaycan incəsənətinə musiqilər bəxş edən İlhamə xanım, xoş gördük sizi. Xoş gördük İlhamə xanım. Həmişəki kimi çox gözəlsiniz. Gözəllərdən də gözəl. Buyurun İlhamə xanım. Əziz tamaşaçılarımız, bu günləri final həftəsindəyiz sizinlə bərabər və inanın ki, elə həyəcanlı dəqiqələr yaşayacağıq ki, 3 finalçılarımız, mən deyərim ki, 12 finalçının yerini verə biləcəklər, yola verə bilməyəcəklər. Hələ onu bir neçə dəqiqədən sonra verəcək. Mən onları dəstəkləmək mənim borcumdur, bu müsabiqədəki əsas borcumdur. Ona görə artıq gedim Əkbər, icazə versən. Mən finala çıxan 3 gəncin üçünü də təbrik edirəm, üçünə də uğurlar diləyirəm və üçünə də gələcək yaradıcılıq yolunda ciddi uğurlar, zəhmətlə qatlaşmağa vərdişkar olsunlar. Böyük bəstəkarlarla, yəni Eldar Mansurov kimi, Vaqif Gərayzadə kimi, Aygün Səməzadə kimi peşəkar bəstəkarlarla işləmək vərdişinə yiyələnsinlər. Yoxsa gündə bir bəstəkarın yanına qaçmaqla üslub formalaşdırmaq olmaz. Uğurlar diləyirəm. Çox sağ olun. Buyurun. Məraim müəllim, buyurun. Mən də əlbəttə bu böyük sənətə gedən bir yoldur və bu böyük bu sənət yoluna astanasında 3 nəfər bizim gözəl gəncimiz qalıb. Əlbəttə, mən də onlara uğurlu yol, işıqlı yol arzulayıram. Çox uğurlu yollardan danışdılar. Mən həmişə ifaçılara bir şey demişəm, yəni ki, yenə də onu arzulayıram ki, çalışın elə ifa eləyin ki, yadda qalasınız. Yəni, o ifa elədiyimiz mahnılar, hər hansı bir əsərlər, yəni, ifa olunanda siz yada düşəsiniz. Və yaxud sizi deyəndə hər hansı bir mahnısında ki, filan mahnının ifaçısı, demək elə gəlir ki, ifaçı üçün əsas budur həyatda. Uğurlar. Çox sağ olun. İlhamə xanım, bilirsiniz, artıq üçlüyə bizim finalçılarımız Sehran, Zakir və Rəna keçdilər. Ən çox səs toplayan mən bilirəm, oldu. mən onları seyr edirdim. Və bilmək istəyərdim fikrinizi, razılısınız, razı Məsələ deyilsiniz. burasındadır ki, biz çox 100 nəfərdən çox gənclərdən biz 20'sini seçdik. Ən yaxşılarını seçdik. O yarışmadan xaric olan ifaçılar da heç kədərlənməsinlər. Onlar xoşbaxtdılar ki, belə böyük sənətkarların qarşısında 2 ay, 3 ay bizdən master-klass dərsi alıblar. Yəni bizdən zövq alıblar, bizim sənətimizdən örgəniblər, biz dərs demişik onlara. Təbii bir şeydir bu yarışmadır, burada yəni hamı qalib gələ bilməz. Onlar da qalibdilər, artıq onları dünya tanıdı, Avropa ölkələrinin çoxsunda onlara qulaq asırlar, baxırlar, tanıyırlar, artıq şou proqramlara dəvət edirlər onları. Təbii ələndilər. Ən 3 nəfər, ən güclüləri Rənadır, Sehrandır, Zakirdir. Bunu yəni danmaq olmaz. Ən güclüləri qaldılar arenada. Mən verilişin əvvəlində demək istəyirəm, bu bizim
sabah axırıncı günümüzdür, qoy mən sözümü deyim. Mən onlara bilirsiniz, üçü də istedaddır. Sehran da öz tamaşaçısından səslərini alacaq, SMS-lərini. Çünki Sehran güclüdür. Rəna da alacaq. Rəna həm xanımdır, həm də o bu 3 ay ərzində mən ona bir neçə onun qüsurlarını demişdim. O səsinin tembrini, o falsetlə oxuyurdu. İndi o artıq sinə səsi ilə oxuyur. Yəni çalışıb üzərində. Çox çalışıb, püxtələşib. Rəna çox gözəl oxuyur. Zakirin oxumaq stili, onun öz stilidir. O da çox yaxşıdır. Birinci günə mən dedim ki, Zakirin 16 yaşı var. Yaşına görə Zakir super oxuyur. Üçünü də bəyənirəm. Amma bir şey demək istəyirəm. Əgər siz sənətə gəlirsinizsə, mədəniyyətə, incəsənətə, Sehran və digərləri, başqaları, sən buradasan, mən indi deyirəm hamısının ünvanını, sizin də dəstənin və gələcəkdə bu sənətə qədəm basan insanların da. Siz böyük-kiçik bilin, hörmət eləyin böyüklərə, öz yerinizi bilin. Burada münsiflər heyəti, axırıncı gündə qoy mən sözümü deyim. Münsiflər heyətinə cavablar qaytarıblar, mən olmayan zamanda. Görmüşəm, müşahidə eləmişəm. Nə ixtiyarla? Böyük professor ki, məsələn bir irad tutur, bu həm ata yerində, həm qardaş yerində, həm sənətkar yerində, həm ziyalı, həm professor, ona cavab qaytarırlar və yaxud digərinə. Heç vaxt elə şey ola bilməz. Elə şeylə heç vaxt irəli getmək olmaz. Hörmət eləmək lazımdır. Ehtiram eləmək lazımdır. Saygı göstərmək lazımdır. Bax, onda sənət də olacaq, sənət yolu da işıqlı olacaq və uğur da olacaq. Mən çox bu müraciət eləyirəm. Bütün gənclərə, böyüklərə hörmət eləyin. Və kim burada münsiflər heyətinə cavablar qaytarıbsa çox böyük səhvə yol veriblər. Çox böyük səhvə. Yaxşı oxudu. Sehran ümumiyyətlə yaxşı oxuyur. Sehran istedadlıdır. Sehran püxtələşmiş müğənnidir, pişib. O pişib, ona heç dəstək lazımdır münsiflər tərəfindən. Ona lazımdır nə? Xalqın dəstəyi, xalq da onu dəstəkləyəcək. Çünki o çox istedadlıdır. Təbrik edirəm səni. Çox sağ olun. Çox gözəl oxudun. Sehran, ancaq bir şey. Oxuduğun şərqin o sözlərində bəzi səhvlərin var. O Mikail Müşfiqin sözləridir. Orada səhv ola bilməz. Xahiş edirəm, sözlərin biri nəzərdən keçir. Bəzi yeri düzəlir. Təbrik edirəm. Uğurlar arzu edirəm sənə. Çox sağ olun. Yaxşı yol. Çox sağ olun fikirlərinizə görə. Sehranın SMS nömrələri 055 510 76. Əziz tamaşaçılarımız, bir fakta çatdırım. Hər həftə olduğu kimi bu həftə də bizim münsiflər heyətinin səs vermə hüququ var. Səslərini verəcəklər. Siz də öz səslərinizi göndərib bizim finalçılarımıza dəstək olun. Növbəti finalisti səhnəyə dəvət etmək üçün sözü verirəm Simaya. Sima, buyur. Çox sağ ol Kəkbət, sözü verdin mənə. Mən də sözü vermək istəyirəm tamaşaçılarımız, sevənlərin çox intizarda saxlamadan Zakir Teymurxanlıya. Buyur Zakir, sən də bir daha təbrik edirəm finala qədər gəlib çıxdığına görə. Çox sağ ol. Mən ilk öncədən münsiflər heyətini salamlayıram, tamaşaçıları salamlayıram. Mənə dəstək olan hər bir insana öz minnətdarlığımı bildirirəm. Və bugünkü gündə bizim Azəristar iştirakçısı olan Ramin qardaşımız andı gündə onu təbrik edirəm. O böyük oğlan olsun, inşallah böyük uğurlarla göstərsin özünü. Və bugünkü gündə çox gözəl bir mahnı ifa edəcəm. Musiqisi Aygün Səmədzadə, sözləri isə Kəmali Abiyevanındır. Sən də sevəcəksən. Uğurlar sənə. Zakir buyurur səhnəyə. SMS nömrəsi 055 510 80. Mən isə sizi bir daha yay festivalına səsləyirəm. Əziz tamaşaçılarımız, əziz musiqi sevərlər, bu mövsümdə də yay festivalına start verildi. Çox sevilən müğənnilərimizlə bərabər dincəlmək istəyirsinizsə və onların ən sevilən hit mahnılarını dinləmək istəyirsinizsə, Niyapol otelinə buyurun. Telefon nömrələri 448 37 00 448 31 00. Əlbəttə ki, bugün səhnəmiz görürsünüz ki, çox gözəlləşir və bir bayram əhval-ruhiyyəsi duyulur. Bu dekorasiyalara görə Raymond Art Studiyasına dərin təşəkkürümüzü bildiririk. Xüsusən Raymond Qıdırzadəyə çox sağ olsun. Studiyanın ünvanını xatırladıram. Hüseyin Cavid prospekti 13, mənzil 2. Elektron poçtumuz info@raymondart.az, telefon 437 51 92. Zakiri səhnəyə dəvət edirəm. Gəlin onun ifasını da dinləyək və qiymətləndirək. Zakir, buyur.
de seveceksen beni gizlice, ben de gizli aşktan alışacağım. Ağlamın eliyle sil eşkimde, esrete hicrana danışacağım. Sana belli, mənə belli, heç kesinse görmediği bir ayrılık yaşanacak yüreğimizde. Sana belli, mənə belli, heç kesinse görmediği bir tenhalık üşüyecek gözlerimizde. O hasretli anlarımız saçımızdan olacak, ömrümüzden vara geçen günü saymayarak, hasret dolu her bir anı kalbimize yazacak. Yüzümüzü gizleyerek görüşmeli olacak. Sana belli, mənə belli, hiç kesinse görmediği bir ayrılığı yaşayacak yüreğimizde. Saymaz yana donacak yine biz, geçtiğimiz iller öter kalacak. Hasretimizi bölecek yine biz, biri sende bir mende kalacak. Sana belli, mənə belli, hiç kesinse görmediği bir ayrılığı yaşayacak yüreğimizde. Sana belli, mənə belli, hiç kesinse görmediği bir tenhalık üşüyecek gözlerimizde. O hasretli anlarımız saçımızdan olacak, ömrümüzden vara geçen günü saymayarak, hasret dolu her bir anı kalbimize yazacak. Yüzümüzü gizleyerek görüşmeli olacak. Sana belli, mənə belli, hiç kesinse görmediği bir ayrılığı yaşayacak yüreğimizde. Hasretli anlarımız saçımızdan olacak, ömrümüzden vara geçen günü saymayarak, hasret dolu her bir anı kalbimize yazacak. Yüzümüzü gizleyerek görüşmeli olacak. Sana belli, mənə belli, hiç kesinse görmediği bu yaşayacak yüreğimizde. Zakir Teymurxanlı, SMS nömrəsi 055 510 80. Çok sağ olun alqışlarınıza göre. Buyurun hürmetli münsiflər heyəti, Zakir'in ifasını qiymətləndirin. İlham müəllim buyurun. Zakir 3 en genç iştirakçılardan biridir. İnşallah gələn il orta təhsilini başa vurur. Mən arzu edirəm ki, öz üzərində gözəl çalışsın və gələn il bu vaxtı biz onu Milli Konservatoriyanın, yəni və yaxud Musiqi Akademiyasının
tələbəsi kimi təbrik eləyək. Çalış, Allah qoysun. bu arzuma çatasın. İnşallah Allah qoysun. İnşallah. Buyurun Məraim müəllim, buyurun. Zakir doğrudan da çox gözəl oxuyur, çox gözəl özünə məxsus səsi var. Amma mən arzulayardım ki, biz 3 aya yaxındır Zakirə bir iradımız var, hamımız deyirik. O mütləq oxuduğu mahnının sözlərini çox gözəl çatdıra bilsin. Bu deməli iradın üstündə o çox işləməlidir. Çünki əgər gözəl mahnını, sözlərini əgər o çatdıra bilməsə, belə yaxşı olmayacaq. Amma o çox gözəl oxudu. Sağ ol. Çox sağ ol Məraim müəllim. Yəni Milli Dram Teatrımızın rejissor başqanı demək istədi ki, Zakir, sözləri tələffüsü aydın elə. Mən bugün səni lap bəyəndim. Sən 16 yaşın var oğlum. Süper oxuyursan yaşına görə, doğrudandır. Qəşəng ürəyin var. Balamsan, oxuyanda ağzını aç, 3 aydır deyirəm, ağzını aç. Bu bir. İkincisi, çox gözəl oxudun. Mən Aygün xanım Səmədzadəyə xahiş edirəm, o biri kamera mənə işləməsin, bu üzümə baxan kamera işləsin, çox xahiş edirəm, rica edirəm. Bu kamera işləsin mənə. Bu kamera mənə işləsin. Sən Zakir, xoşbaxtsan ki, sənin üçün Aygün xanım Səmədzadə sənin üçün belə, yəni sənin üçün yox, yazıb bu mahnını, ifaçısı da çox super oxuyubdur. Sən də o ifaçıdan sonra mahnını korlamamısan. Bir görürsən ki, möhrünü vuran bir ifaçının mahnısını başqası oxuyur, onu pis günə qoyur, bərbad günə qoyur. Amma sən daha da yaxşı oxumusan, çox yaxşı oxumusan. Mən sənə uğurlar arzu edirəm. Çox sağ olun. Səni 3 ayımla didmişəm. Bir balam kimi. Ne üçün didmişəm səni? Demişəm ki, oxuyanda ağzını aç. Sən ağzını açmırsan. Gül kimi oğlansın, cavan, göyçək. Ağzını aç, sözləri aydın. Yəni, Məraim və sənə nəyi irad tutur? Tələffüsü düzgün elə. Çox super oxudun. Aygün xanımı öpürəm, mənim dostumu, bağrıma basıram. Canım mənim, ürəyim mənim. Çox gözəl oxudun. Gəlin Zakiri alqışlayaq və ona uğurlar arzu eləyək. Çox sağ olun, çox sağ olun. Uğurlar arzulayırıq sənə Zakir və hələ biz Zakirin də Sehranın da ifasını dinləyəcəyik. Çünki hər biri bu günləri 3 mahnı ifa edəcək sizlər üçün. Əziz tamaşaçılarımız, gözünüz Space kanalında olsun. Mən belə deyərdim ki, təbii ki, bugün bir final həftəsini yaşayırıq. Sabah bəlli olacaq ki, 3 finalçıdan ən çox səs toplayan kim olacaq ki, Gen MMC Tikinti şirkəti tərəfindən mənzilə sahib çıxacaq. Bizdən ayrılmayın. Space televiziyası. İlkin mənim yadımdan çıxıb, ilk ifaçı olduğuna görə unutdu. Nazərstar ailəsi olaraq bizə təbrik edirik. Və bir də təşəkkürlərimi eləmək istəyirəm. Saç düzündən başlayım. Çox gözəl Fəri xanıma, Bakinka salonundan və makyajıma görə Nura xanıma, geyimə görə Ağanimətlada yerləşən Ləha Miraj qadın geyimləri mağazasından Fərid bəyə təşəkkür edirəm və aksesuarlara görə də qadın dünyasından Gülə xanıma. Bu qədər. Mahnım isə Elza İbrahimovanın gözəl bir bəstəsi olacaq. Sözləri isə Dəmir Qədəbəlinindir. Gül açar, dünya gülər. Gül açsın və dünya gülsün, tamaşaçılar da sənə mütləq SMS göndərsin, səni də yola salaq biz. Buyur əmi. Biz də buradan sağollaşırıq. Buyur, sağ ol. Biz də sağollaşırıq. Rəna Məlikova buyurur səhnəyə. Artıq finala qalan yeganə xanımdır Rəna. SMS nömrəsi 055-510-70. Əziz tamaşaçılarımız, sabah bir finalçı, ən çox səs toplayan bir finalçımız Gen MMC Tikinti şirkəti tərəfindən mənzilə sahib çıxacaq və mənzilin açarları artıq onu gözləyir. Sabahki günü qaçırmayın, bizimlə bərabər olun və çox sevilən populyar müğənnilərimiz bizlərlə bərabər olacaqlar. Ümumiyyətlə, sabah sözün əsl mənasında Rəşid Behbudov adına mahnı teatrında bir bayram sevinci yaşanacaq. Amma bu dəqiqə, bu anda Rəna öz seçim etdiyi mahnını bizlər üçün səsləndirir. Siz öz SMS-lərinizi göndərin, təbii ki, bəyənsəniz və münsiflər heyəti də öz ballarını əlavə edirlər. Rəna, buyur.
dünya güler, aleme nur döküler, sen yadıma düşende. Güle çar dünya güler, aleme nur döküler, sen yadıma düşende. Gece olsa ay çıkar, karanlıklar çekiler, karanlıklar çekiler. Gece olsa ay çıkar, karanlıklar çekiler, karanlıklar çekiler. Gün olar, gündüz olar, şefek eğer biz dünya, bir dünya mı kavuşar, sevinç dolu biz dünya. Gün olar, gündüz olar, şefek eğer biz dünya, bir dünya mı kavuşar, sevinç dolu biz dünya. Kaşının sana yeter, kaş sesin sana çatar, sen yadıma düşende. Kaş sesin sana yeter, kaşının sana çatar, sen yadıma düşende. Ben tezeden gelirim, sevmek için hayata, ben tezeden gelirim, sevmek için hayata. Gündüz olar, şefek eğer biz dünya, bir dünya mı kavuşar, sevinç dolu biz dünya. Gün olar, gündüz olar, şefek eğer biz dünya, bir dünya mı kavuşar, sevinç dolu biz dünya. Ben tezeden gelirim, sevmek için hayata. Ben tezeden gelirim, sevmek için hayata. Gündüz olar, şefek eğer biz dünya, bir dünya mı kavuşar, sevinç dolu düz dünya. Gün olar, gündüz olar, şefek eğer biz dünya, bir dünya mı kavuşar, sevinç dolu düz dünya. Bir dünya mı kavuşar, sevinç dolu düz dünya. Bir dünya mı kavuşar, sevinç dolu düz dünya. Rəna Məlikova, SMS nömrəsi 055 510 70. Buyur Rəna. Sənin ifan haqqında da bizim üçün çox maraqlıdır ki, münsiflər heyəti nələr söyləyəcəklər. Eldar müəllim, Məraim müəllim, buyurun. Mən əlbəttə birinci gündən şəxsən Rənanın qəlbinə, ürəyinin səsi ilə oxumağını həmişə qeyd eləmişəm. Çünki Rəna mahnını həmişə çalışır ki, tamaşaçılara çox gözəl çatdırsın onun sözü ilə. Bilirsiniz, mahnının musiqisi nə qədər gözəldirsə, söz burada daha da mühüm rol oynayır. Bir də ki, Rənanın bu qara paltarı və bu ağ şarların ətrafında bu dünya və mən rejissor kimi bu səhnə tərtibatını verən Raymondo studiyasına da minnətdarlığımı bildirirəm ki, çox gözəl bir səhnə quruluşu verib və Rəna bu quruluşa çox yaraşırdı, quruluşu gözəlləşdirir, quruluş da Rənanı. Teşekkür ederim. Çok sağ olun Meral müəllim. İlham müəllim, buyurun. Mənim əvvəldən bu iştirakçıların hamısına uğurlar arzulamışam. Hamısına
yaradıcılıq nailiyyətləri arzulamışam. Lakin bunların içərisində 3 nəfərə mənim xüsusi rəğbətim olub. O 3 nəfərdən də birinci görmək istədiyim Rəna xanımdır və mən böyük məmnuniyyətlə Rəna xanımı həm finalda təbrik edirəm, həm də arzu eləyərdim ki, elə birinci yerdə məhz Rəna xanım olsun. Çok sağ olun, teşekkür ederim. Çok sağ olun, teşekkür edirik. Teşekkür edip fikirlerinize göre. Rəna, biz İlhami xanım, buyurun. Mən Rənanı birinci gündən bəyənmişəm. Rənanı birinci gündən bəyənmişəm və Rənanı lider görürəm. Çünki Rəna mənim ona dediyim o qüsurları hamısını aradan qaldırıb. Falsetlə oxuyurdu. İndi sinə səsindən çalışır oxusun. Ancaq bu oxuduğun şərqini bizim Respublikanın xalq artisti, hörmətli, çox sevdiyim Elmira xanım Rəhimov oxuyub salamlarımı göndərim. Mən də oxumuşam bunu. Ona görə qızım, ona görə. Sən orada bir-iki sözləri düz demirsən, sözlərə də nəzarət yetir ki, gələcəkdə repertuarın olsa əgər, yəni düz oxuyasan. Uğurlar arzu edirik, biz səni dördümüz də dəstəkləyirik. Yaxşı yol sənə. Teşekkür Çok ederim. sağ olun, çok sağ olun Rəna. Uğurlar arzuluq sana, müvəffəqiyyətlər diləyirik. Rənanın SMS nömrələri 055 510 70. Əziz tamaşaçılarımız, çox az vaxt qalır. Bizim finalçılarımızı dəstəkləyin və bir də xatırladıram ki, ən çox səs toplayan bir finalçı sabah Gen MMC Tikinti şirkəti tərəfindən mənzilə sahib çıxacaq. Hal-hazırda isə Sehran Hüseynova səhnəyə dəvət etməmişdən əvvəl mən bir daha təşəkkürümü bildirmək istəyirəm. Bu gözəlliyə görə Raymond Art Studiyasına əməkdaşları burada iştirak edirlər, çox sağ olsunlar. Və şəxsən Raymonda Xıdırzadəyə təşəkkürümüzü bildiririk və Raymond Art Studiyasının ünvanını xatırladıram sizə bir daha. Hüseyin Cavid prospekti 13/2. Elektron poçtumuz info@raymondart.az. Telefon 437 51 92. Sehran buyurur səhnəyə. Gəlin Sehranın da ifasını dinləyək və qiymətləndirək. Buyur Sehran. Gün gelecek anlayacaksın, mutluluk var dünyada. Hep güvenip hep seviyorsun, işin zoru dünyada. Kaçıp gider kurtulur olmuş, ne olacak halimiz? Sayenizde sevemez olduk, taş kesildi kalbimiz. Kim demiş aşklara inanan var? Geceler kara, geceler kara. Sevmişiz bundan güzel yalan var. Geceler kara, hazır inkara. Kim demiş aşklara inanan var? Geceler kara, geceler kara. Sevmişiz bundan güzel yalan mı var? Geceler kara, hazır inkara. Bravo, eşk olsun bizim cavanlara. Gün gelecek anlayacaksın, mutluluk var dünyada. Hep güvenip hep seviyorsun, işin zoru dünyada. Kaçıp gider kurtulur olmuş, ne olacak halimiz? Sayenizde sevemez olduk, taş kesildi kalbimiz. Kim demiş aşklara inanan var? Geceler kara, geceler kara.
sevmişiz, bundan güzel yalan mı var? Geceler kara, hazır inkar. Kim demiş aşklara inanan mı var? Geceler kara, geceler kara, sevmişiz, bundan güzel yalan mı var? Geceler kara, hazır inkar. Geceler kara, geceler kara. Ola! Kim demiş aşklara inanan mı var? Geceler kara, geceler kara, sevmişiz, bundan güzel yalan mı var? Geceler kara, hazır inkar. Çok sağ olun. Seyran'a təşəkkürümüzü bildiririk. SMS nömrəsi 055 510 76. Əziz tamaşaçılarımız, artıq bizim finalçılar ikinci mahnılarını sizə təqdim edirlər. Proqramda çox hörmətli münsiflər heyətinə söz vermirik. Bir neçə dəqiqədən sonra, yəni üçüncü mərhələdə bir daha sizin haqqınızda fikirlər söylənəcək. Seyran, buyur. Və mən bir daha xatırladıram Seyranın SMS nömrələrini 055 510 76. Əziz tamaşaçılarımız, siz də diqqətlə ekran qarşısında əyləşir bizim finalçılarımızın. Üçlüyə qalan finalçılarımızın ifasını diqqətlə dinləyin və qiymətləndirib öz səslərinizi göndərin. Mən isə bir daha sizi yay festivalına səsləyim. Çox təəssüfləndim, gözləmirdim sözündüzü. Rənanın ikinci seçimi çox sıfır dərəcəsində idi. Çox təəssüfləndim. İstəməzdim. Amma fikrim nəsə döndü. Sehran super oxuyur bu gecə. Sehrana da iradlarım var idi, ancaq bu gecə Sehran məni çox razı saldı, qane elədi. Zakir hələ gəlməyib ki, Zakir üçüncü mahnını oxumayıb. Oxumayıb, xeyr. Zakiri gözləyirəm, amma hələlik 100 dərəcə Sehrandan çox razıyam. Mən Sehranı dəstəkləyirəm. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirik. Bu qədər. Çox sağ olun İlhamə xanım. Sehran, uğurlar arzulayırıq sənə. Buyur, əziz tamaşaçılarımız, mən bir daha sizi yay festivalına səsləyirəm və bu həftənin 3-cü günündən, çərşənbə günündən artıq yay festivalına start verildi. Saat 21:00-da sizi gözləyirik Neapol otelində bizimlə bərabər olun və Azerstar 2006 müsabiqəsi də məhz Neapol otelində həyata şadlıq görməyə, qəm qüssə görməyə, gecikin biraz. Tələsin insanlar, deyib gülməyə, göz yaşı tökməkdən, gecikin biraz. Səs alın səmaya, Tələsin insanlar, əldən tutmağa, tələsin ömrünü, şən yaşamağa.
xatirinizdən. Həyatda pislik var, qəm var, kədər var. Siz sərdən çıxarıb xatirinizdən. Həyatda dəhşətli faciələr var. Səs salın səmaya, suya, torpağa. Səs salın səmaya, suya, torpağa. Tələsin insanlar əldən tutmağa. Tələsin ömür edib şən yaşamağa. Tələsin insanlar əldən tutmağa. Tələsin ömür edib şən yaşamağa. Tələsin zaman düzəlməz işə də düzəldi deyin. Hərdən qocaya cavansan, hərdən küfürə gözəlsən deyin. Tələsir zaman, tələsin. Zakir Teymurxanlı, SMS nömrəsi 055 510 80. Çok sağ ol Zakir, çok sağ olun. Alkışlarınıza göre derin minnettarlığımızı bildiririk. Ve görək bizim tamaşaçıların alqışlarıyla münsiflər heyətinin fikirləri üst-üstə düşür yoxsa yox. İlhamə xanım, buyurun. Əvvəla tamaşaçılara mən irad tutmuşam ki, çox zəif alqışlayırlar, ayılıblar gecənin axırında. Amma Zakir elə oxudu ki, elə 100 il yatan da oyanardı, maşallah. Zakir, sənin çox parlaq gələcəyin var. Sənin çox Azərbaycan səhnəsində, Azərbaycan arenasında çox parlaq yerin var. Sən bu 16 yaşında, mən deyirəm, dəfələrlə təkrar edirəm, sən super oxuyursan, super. Bizim axırıncı demək olar ki, günümüzdür bugün, oğlum. Sən ürəyimi sıxma ki, biz sənə haçansa bal yazmamışıq. Çünki, inan mənə ki, biz sənin uğuruna hər zaman inanmışıq. İnanmışıq ki, xalqımız səni dəstəkləyəcək. Çünki səndə sənət var. Səndə gözəl sənət var. Bu az yaşına baxmayaraq. Olub. Biz inandığımız ifaçılara bal yazmırdıq, Əkbər. Çünki bilirik ki, onları dəstəkləyəcəklər. Ümidimiz olmayanlara, yəni biz dəstək eləyirdik. Başa düşürsən məni bala? Bugün mən sənlə, necə deyim, darıxacam sənin üçün. Sənin üçün çox darıxacam. Mən səni çox istəyirəm. Birinci gündən mən səni tərifləyirəm. Biraz o tələffüsünə fikir verginəm. Biraz o burnunda oxuyursan oğlum. Oxuma, bax, burada oxuma. Burada oxuma, bax, burada oxu. Ürəyində oxu. Beynində oxu. Bax, burada oxuma. Yaxşı? Mən səni öpürəm, bağrıma basıram. Mən sənə uğurlar arzu edirəm. Mən sənə xoşbaxtlıq arzu edirəm. Mən səni çox istəyirəm. Sən oxuyursan, mənim bütün bədənimdə, bütün mənim bədənim tərpənir. İnan mənə. İnan mənə balamsan. Sənə yaxşı yol, sənə uğurlar arzu edirəm. Həmişə biz münsiflər heyətini heç kəsə sən belə bizdən incikli getmə. Əgər biz sənə bal yazmamışsa, deməli biz sənin məharətinə çox inanmışıq. İnan mənə canım üçün. Sənə yaxşı yol. Xoşbaxt olarsan, uğurlar arzu edirəm. Çox sağ olun. Təşəkkürümüzü bildiririk. Uğurlar arzulayırıq sənə Zakir. Zakirin SMS nömrələri 055 510 80. Əziz tamaşaçılarımız, mən sizi bir daha yay festivalına səsləyirəm. Dönə-dönə təkrarlayıram. Bizimlə bərabər olmaq istəyirsinizsə, hər həftənin çərşənbə günü saat
21:00'da Azər Neçə haftadır alıştık, ezberledik. ezberledik. Ezberledik ister Və istemez. mən sizi bir daha Niyapol otelindən səsləyirəm. Əziz tamaşaçılarımız, bu həftənin çərşənbə günü saat 21:00-da Azərbaycan estradasının ən populyar, sevilən müğənnilərinin hit mahnılarını eşitmək istəyirsinizsə, bizimlə bərabər olun, bir yerdə dincəlin və əlbəttə ki, artıq səslərinizi mən əminəm ki verdiniz və üst 3 finalçıdan biri sabah ən çox səs toplayaraq əminəm ki, tikinti şirkəti tərəfindən mənzilə sahib çıxacaq. Bir de bu arada Ekber çok üzün istiyorum Buyurun, sana. Cenk Demin de İlham Hanım da belirtti. Space Müstakil Televizyon Şirketi'nin rehberliğine ve bütün kolektifine çok teşekkür etmek istiyorum. Gerçekten pult arkasında iyileşen bütün insanlara, canlı yayın ekibimize, kameramanlarımıza, operatörlerimize, ses rejisörlerimize ve orada Space binasındaki canlı efirde bütün emeği geçen rejisör arkadaşlara, prodüser arkadaşlara ve bütün insanlara çok teşekkür ediyorum. Gerçekten 14 hafta boyunca bu istihavalarda her zaman bize destek oldular. Başta rehberimiz olmak üzere. Ben onlara çok teşekkür etmek istiyorum. Sizimize bir alkışlar rica ediyorum lütfen. Gerçekten Space Televizyonu son zamanlarda çok iyi programlar yapıyor ve onlar her zaman halkın rağbetini kazanıyor. Çok teşekkür ederiz onlara. Və əlbəttə ki, təşəkkürümüzü bildireyim münsiflər heyətinin üzvlərinə, Məraim müəllim, Eldar müəllim, İlhamə xanım. İlham müəllim, çox sağ olun. Dərin təşəkkürümüzü bildiririk və əlbəttə ki, Cenk Bey'e dərin minnətdarlığımızı bildiririk ki, Ve Ekber'e ve şu anda burada olmayan Sima kardeşimize de teşekkür bacımıza da çok ederiz. teşekkür ederiz. Sabah inşallah biz de beraber olacak burada. və sabah yenidən sözümüzə, vədimizə əməl edib sizin görüşünüzə gəlirik. Sabah bizim sonuncu efir günümüzdür. Darıxacağıq Azərbaycan Bir müsabiqəsi de şunu belirtelim istersen Ekber. Sabah biliyorsun talebeler için çok önemli bir gün. Önemli, Abiturent sabah efirde bizden önce Space kanalında abiturent'in verilişi olacak. Ben herkesi, bütün talebeleri de oraya bakmaya davet ediyorum. Abiturent verilişi kurtardıktan sonra hemen saat 22.30'da biz burada Azeristar severlerin karşısında olacağız. Güzel bir finalle, güzel sürprizlerle, güzel konaklamalar. Çok teşekkür ediyorum. Sabaha kadar diyorum. Çok sağ olun. Gecəniz xeyrə qalsın. Nəhayət ki 14-cü həftə yetişdi və mən əminəm ki, həm münsiflər heyətinin üzvləri, həm tamaşaçılarımız böyük səbirsizliklə bugünkü final gecəsinin sonluğunu gözləyirlər. Akademik Milli Dram Teatrının baş rejissoru, xalq artisti Məraim bəy Fərzəlibəyovu dəvət etmək istəyirəm. Buyurun Məraim müəllim, axşamınız xeyir olsun. Axşamınız Xoş xeyir gördük sizi. olsun. Buyurun. Başta mən olmaqla bütün Azərbaycanımızın çox sevilən bəstəkarı Eldar Mansurov. Əkbərdir ki, mənim də sevdiyim Bəli, bəli. bəstə. Bəs mən dedim axı bütün Azərbaycan. Respublikamızın Əməkdar İncəsənət Xadimi, Bəstəkarlar İttifaqının katibi Eldar müəllim, xoş gördük sizi. Axşamınız xeyir olsun Xoş Eldar gəlmisiniz. müəllim. Və əvəz olunmaz sənətkarımız, ifa etdiyi mahnılarla Azərbaycan incəsənətinə, musiqimizə tövsələr bəxş edən megastarların megastarı İlhamə xanım Quliyeva. İlhamə xanım, axşamınız xeyir olsun, xoş gördük sizi. axşamınız xeyir olsun. Alqışlarınızı əsirgəməyin əziz tamaşaçılarımız. Bravo. Çox sağ olun İlhamə Teşekkürler xanım. İlhame Hanım. Her zaman olduğu gibi bugün de gözelsiniz. Şad olduk hamınızı bu güzel anda, bu güzel megamda bizlerle beraber olduğunuz için teşekkürler. Əziz tamaşaçılarımız, bir daha sizə səslənirik. Bugün final gecəsiniz sona qədər bu dəqiqələri, bu saatları bizimlə bərabər olun. Çünki sözün əsl mənasında çox sevilən müğənnilərimiz bizim qonağımız olacaqlar. Biz ənənəmizə sadiq qalırıq Sima hər həftə olduğu kimi və bu günləri artıq qrandları görürsünüz əziz tamaşaçılar, əziz musiqi sevərlər. Sonda bilinəcək ki bugünün, yəni mənzilin sahibi kim olacaq? Kim? MMC Tikinti şirkətinin əməkdaşlarını ürəkdən salamlayırıq bizimlə bərabərdirlər bu günləri. Xoş gəlib, səfa gətirmisiniz. Və Raymond Art studiyasında əməkdaşları bizimlə bərabərdirlər. Çox sağ olun. Cenk Bey, mən bir saniyədə sizdən bir məqam istəyirəm. Bir daha bugün mən elan eləmək istəyirəm Azərbaycana, dünyaya. Bir neçə gün bundan qabaq Almaniyada dünya Azərbaycanlılarının növbəti 9-cu qurultayı keçdi. Çox uğurlu keçdi, şəffaf keçdi və o qurultayda bizim yeni sədrimiz seçildi. Dünya Azərbaycanlıları Konqresinin yeni sədri seçildi. Qulam Mirzə bəyi gəlin ürəkdən alqışlayaq. Təbrizi və arzu edirəm ki, Qulam
Mirzə Səb Təbriziyə, bizim dünyada yaşayan bütün Azərbaycanlarımızı, bütün Azərbaycanı, dövlətimizi, dövlətçiliyimizi, bütün istəyən insanları, 50 milyon Azərbaycanlıları birləşdirsin və bizim ölkəmizi daha qüvvətli. Da çox gərgin bizim bu müsabiqəmiz keçirdi, amma çox maraqlı keçirdi. Cenk Bey, mənim görürsünüz ətrafımda nə qədər gözəl insanlar əyləşib. Profesör İlham Rəhimli gəlin onu alqışlayaq. Dövlət Akademik Dram Teatrının baş rejissoru, mən ona başkan rejissor deyirəm, Mərahim Bey, gəlin alqışlayaq. Qərzəli Beyoğlu. Və bugünkü gündə yüzlərlə, minlərlə bizim əzizimiz dedi ki, 3000 mahnısı var. Bizim Əməkdar İncəsənət xadimi, bizim Bəstəkarlar İttifaqının yeni seçilmiş katibi Eldar Mansurov alqışlayaq. Ve tabii ki Azerbaycan'ın megastarların megastarı İlham Hanım Guliyeva'ya hep beraber gürültülü bir alkış rica ediyorum. Çünkü bütün müzikler heyeti İlham Hanım başta olmak üzere 14 haftadan beri bizimle beraber oldular burada. İlham Hanım Teşekkür ederim. Çok arada teşekkür. sırada burada olmasa da bizle beraber yüreği, kalbi her zaman bizdeydi. Hatta çok özür istiyorum İlham Hanım'dan. İlham Hanım olmadığı zaman açılış danışmasını yaparken Merahim Muallim her zaman diyordu o sözü. Selam Azerbaycan, selam tüm Azerbaycanlar diye. Biz her zaman İlham Hanım'ı kalbimizde bir yerimize taşıdık. Çok sağ olun Cenk Bey, belə yüksək qiymət verdiyinizə görə bizə. Mən də bir şey sizə demək istəyirəm. Bu 3 ay ara sıra mən olmadım, biraz səhhətim pozuldu, biraz mənim səfərlərim olur bilirsiniz ki, kongreslə bağlı. Üzrü səbəblərdən, amma ürəyim buradaydı. Ballarımı yazıb qoyurdum sizə. İnanıyoruz. Tapşırırdım ki, hansı müğənniyə o balları verərsiniz. Müşahidə edirdim. Bilirsiniz ki, bütün dünya Azərbaycan televizyonlarının kanallarını izləyir. Bu problem deyil. Mən harada oluramsa izləmişəm. Bu dostlarımdan çox razıyam. Bunlarla 3 ay oturdum, bunlardan zövq aldım. Bunların mədəniyyətindən, tərbiyəsindən, qadına hörmətdən, hörmət görmə. Yəni buna alışmışam. Çox sağ olun Bərahim Bey. Bir çox sağ olun şereflerine Eldar bir Bey. alkış rica Çox edelim. sağ olun profesör. Və əlbəttə ki, mən əziz tamaşaçılar, mən istəyirəm siz bir şeyi biləsiniz. Bu çox ağır bir proyektdir. Cenk Bey bunu üzərinə götürüb, çiyninə götürüb, Cenk Bey 4 ildir bu proyektin üzərində işləyir. Və bir görün, bu proyektdən neçə super bugünkü gündə gənc ifaçılarımız var. Saylarla, onlarla, hamısı bu Azəristardan çıxan sənətçilərdir. Bugünkü gündə çox populardılar. Əlbəttə, mən Space kampaniyasının prezidenti Vaqif Mustafayev cənablarına çox sağ olma deyirəm ki, o bizə şərait yaradır. Azər müəllimə çox sağ olma deyirəm. Hamdi bəyə çox, bunlar sizin, bunları Əkbər deməlidir. Amma mən də deyirəm, çünki mən də onlardan çox razıyam. Bizim səs rejissorları zərgərlik dəqiqliyi ilə işləyiblər bu proyektdə. Çox sağ olun, var olun, gəlin onları da alqışlayaq. Bizim kameramanlar, hərdən o sağ tərəfdəki kamera işləyəndə deyirəm, bu kamera işləsin. Ona görə də əgər sizi incidirəm, siz onu mənim bağışlayın. Gəlin onları alqışlayaq. Bizim istedadlı kameramanlarımızı. Və bir görün, Əkbər nə qədər göyçək oğlandı. Nə qədər istedadlı insandı. Bir görün, Sima xanım cazibədardır. Bax, gəlin onları ürəkdən alqışlayaq. Mən yekununda aparıcılıq edirəm. Çünki ürəyimdə bunlar hamısı doludur. Və nəhayət, bu Cenk Bey, doğrudan da bu proyekt çox gərgin keçdi. Bizdən incidilər də bizim iştirakçılarımız, ay bal yazdıq, ay birinə yazmadıq. O, bal yazıldı, yazılmadı, onu heç əhəmiyyət kəsb eləmir o. Çünki sözü tamaşaçılar deyir, xalq deyir. Biz də hər halda inandığımız insanlara bal yazmamışıq. Olub elə şey. Bilirəm ki, onun SMS-i də olacaq, onun səsi də olacaq.
Amma bəzilərinə biz dəstək olmuşuq. Ona görə o uşaqlar da bizdən inciməsinlər, hamı bizim evladlarımızdır. Biz onları seçmişik və onlar bizim əzizlərimizdir. Salonda biraz sakitlik də olsaydı çox yaxşı olardı. Bugün burada ən güclü üçlük durubdur. Azərstarın güclü üçlüyü. Zakir, sən dünən elə oxudun. Səni mən 3 ayda tənqid eləyirəm ki, burnunda oxuma. Ağzı aç. Amma sən dünən elə oxudun. Hətta mənə telefonlar açdılar, dedilər İlhamə xanım, siz onu o qədər tənqid elədiniz, axırda da o qədər sevdiniz, əzizlərdiniz dedim. Bəli, o 3 ay dərs keçdi burada. 3 ay böyük sənətkarların qarşısında master-class gördün sən. Düzdür oğlum? Dünən elə gözəl oxudun, mən səni çox bəyəndim. İnan mənə. Dünən hətta gecə qutarandan sonra da Zakir gəldi bura yaxınlaşdı, mən onu qucaqladım, öpdüm. Bağrıma bastım. Onun dünənki çıxışına görə. Rəna. Görürsün nə qədər zərif, nə qədər gözəl, nə qədər cazibədar bir gənc xanımdır. Özü də Rəna təzə başlayanda bu müsabiqədə iştirak edəndə o qeyri-adi bir səslə oxudu. Yadınıza gəlir Cenk Bey. Mən ona qüsurlar tutdum. Mən dedim sinə səsinlə oxu. Oxuma o falsetlə, oxuma o yalancı səslə. Sinə ilə oxu. Sonra mənə yaxınlaşdı və dedi İlhamə xanım, biraz mənə örgədin də sinə ilə necə dedim, o örgətməklə, o quyusu məsələsidir. Ged üzərində çalış, sinə ilə oxu. Axır zamanlarda ürəkdən sinə ilə oxuyur. Rəna, səni də çox sevəm. Vallahi üçünüz də birinci yerə layiqsiniz. Üçünüz də o evə layiqsiniz, inan mənə. Gəlin Rənanı yaxşı-yaxşı, rəyətən alqışlayaq. Sehran. Özü də bilir. Mən ona demək olar ki, bütün çıxışlarında ona mən, onlar açıq deməyində açım. Cenk Bey, açmaq olar bir sirri. Mən ona ballarımı həmişə yazmışam Sehrana. Həmişə mən ona ballarımı yazmışam. Və ona deyirdim, Sehran, səsini qoru, çox danışma, ağzını yum, get yat, ağzını yum, danışma, bu dincəlsin. Toylara az get. Toylara gedir maşallah. Hər gün toylardadır. Maşallah olsun. Azəristardan hamısı dəbə gəlir. Sehran dünən çox yaxşı oxudu. O da çox yaxşı. Bunlar üçü də dünən. Dünən Rənanın bir repertuarından mən narazı qaldım sözündüzü. Özü də bilir. Biraz səhlənkarlığa yol verdi. Biz razı qalmadıq sənin repertuarından. Amma ümumi götürəndə Rəna, sən çox istedadlıdır. Sənin gələcəyin parlaqdır. Sehran dünən çox yaxşı oxudu, çox yaxşı oxudu. Mən üçünüzü də birinci yerdə görürəm, lider görürəm. Allah köməyiniz olsun. Çox sağ olun. Allah yollarını açıq etsin. Allah yollarını açıq etsin. Allah sizi qorusun. Çox sağ olun, gözəl sözlərinizə görə. Mən Rənaya, Rəna bir xanımdır, gözəl xanımdır. Rəna, mən bu həyatda bilirəm ki, sənətə gələn xanımlar şəxsi həyatlarını çox çətinliklə qururlar. Mən sənə qadın xoşbaxtlığı arzu edirəm. Mən istəyirəm ki, sən o axına düşməyəsən. Mən istəyirəm sən xoşbaxt olasan və mən inanıram ki, sən Azərbaycan musiqisini, Azərbaycan mədəniyyətini hələ çox dünyanın çox yerlərində tərənnüm eləyəcəksən. Sən yaşıl yoldasan, öz yolundasan və yolunu düz gedən insana bənzəyirsə, mən sənə çox inanıram. Sənə uğurlar arzu edirəm. Bir qadın kimi gəlin Rəna xanımı yaxşı-yaxşı rəhbər. Çok teşekkür ederiz İlham Hanım. Bu qədər. Çox sağ olun. Gözəl sözlərinizə görə İlhamə xanım, minnətdarıq. Bəli, Cenk Bey. İlham Muallim, sizin de. Mən istəyirəm Profesör İlham Rəhimliyə sözü verim. Adı adımdandır, onu çox Bir istəyirəm. hayır duasını alalım onlar da bu arkadaşlar için finalde. Mən bizim müsabiqənin ilk həftələrində bir məsələyə toxunmuşdum, bir də toxunmaq istəyirəm. Rusiyada və dünyanın bir sıra ölkələrində parlament
qərar çıxardıq. Yəni, mədəniyyətin, incəsənətin tərəqqisinə böyük pul xərcləyən firmalar bəzi vergilərdən azaddır. Mən əminəm ki, nə vaxtsa Azərbaycanın Milli Məclisi də bu məsələyə qayıdacaq və bizim çox qeyrətli millət vəkillərimiz səs verəcəklər. Mən onda inanıram ki, Elbrus bəy kimi qeyrətli oğlanların sayı artacaq və onlar böyük cəsarətlə, böyük səxavətlə bizim incəsənətin, mədəniyyətin tərəqqisi naminə, gənc istedadların həyatda xoşbəxtliyi naminə var qüvvələrini sərf edəcəklər. Bu 3 ay ərzində kimlərsə sözümüzdən inciyibsə, dübarə onlardan halallıq istəyirik. Kimlərsə tövsiyəmizi qəbul edibsə, Allah onların işini avand eləsin. Bu 3 nəfər, üçü də bugün burada durmağa layiq idi. Bunlardan da bərabər yenə layiqlilər var idi. İndi talih bunların üzünə güldü. Üçü də layiqdir. Üçünü də təbrik edirəm. Üçünə də xoşbəxtlik, saadət arzu edirəm. Çox təşəkkürlər. Üçünə də onu arzu edirəm ki, sənətdə ciddiliyi, əxlaqı, tərbiyəni, mənəvi dəyərləri və milli mədəniyyətimizin qeyrətini çəkən, təəssübünü çəkən böyük sənətkarlara ehtiramı heç vaxt unutmasınlar. Çünki ataların bir gözəl sözü var, deyir ki, urvası halallıqla yoğurulanın kündəsi küt getməz. Siz bu halallığı böyük sənətkarlardan həmişə aldıqca, qüdrətli bəstəkarlarla işbirliyini düz qurduqca daha böyük nailiyyətlər qazanırsınız. O ki qaldı evə, Allah kimə qismət eləyəcəksə, işığı həmişə gür yansın, süfrəsi bərəkətli olsun, qapısı da həmişə xeyirliyə açılsın. İnşallah İlham Hanım, zaten birazdan da vereceğiz, takdim edeceğiz açarları. Meral Muallim, sizin arkadaşları hayır duanız. Biz artıq 4 aya yaxındır ki, bu 4-cü proyekt üzərində deməli çalışırıq burada və əlbəttə bu 20 nəfərə biz çox öyrəşmişik. Bu proyektdən çıxanlara da və sonuncu 3 nəfər qalan insana da. Əlbəttə maraqlı proyektdir. Mən bu proyektin də öz tərəfimdən yaradıcılarına öz minnətdarlığımı bildirirəm və xüsusilə bizim bu üçlüyə. O ki qaldı bu üçlüyün istedadına, ümumiyyətlə bu 20-likdə olan istedadlı uşaqlar çox idi. Və bunların əlbəttə Azəristar yenə də özünün gözəl töhfələrini verməkdədir və mən bu proyektin rəhbəri Cek bəy sizə və İlhamə xanıma ki, bizi doğrudan da çox gözəl idarə edirdi, sağ olsun. Və burada qeyd eləmək istəyirəm ki, bu üçlüyü görürsünüzmü? Gözəl çiçəkli yolla bəziyiblər. Bu çiçəkli yol qoy bunları həmişə gözəl adı nədir? Çiçəkli yolla aparsın və Roymondo studiyası doğrudan da çox gözəl bəziyib bu səhnəni. Və bunlar hamısı belə bol-bol çiçəklərə layiq olsunlar və bizim bu səhnələrdən belə çoxlu-çoxlu çiçəklər görsünlər. Təbriklər. Eldar Muallim. Cəmaatın da mən necə deyərlər, səbri tükənib, mən çox danışmayacağım. Bütün yaxşı sözlərin hamısı mənim yoldaşlarım, kollegalarım dedi. Ama sizin o güzel sesinizi duymak hamınızı ürəkdən təbrik edirəm, sizə gələcəkdə uğurlar arzulayıram. Sağ olun. Çok sağ olun, çok teşekkür ederim. Son sözü deyəcəm. Çox rica edirəm, zalda sakitlik olsun. Səbrinizi yığın. Əgər siz sənətdə özünüzə düzgün yol tapmaq istəyirsinizsə, hər zaman sənətdə hörmətli qalmaq istəyirsinizsə, özünüzdən böyük yaşda olan sənət aləmində sənətkarlara hörmət edin. Böyük kiçik yeri bilin. Hər zaman öz yerinizi bilin. Onu, mən dediyim bu sözləri, nə zaman siz, mən dediyim kimi həyatda olsanız, sənət həyatında, hər zaman siz zirvədə olacaqsınız. O zirvəyə çatacaqsınız. Çok sağ olun. Hörmət, ehtiramı heç vaxt unutmayın.
Çok sağ olun. Teşekkür ederim güzel sözlerinize göre. Fikirlerinize göre minnettarız. Cenk Bey artık beni de maraq boğur. Yok Ekber, yok. Neticeyi açıklamıyorum öyle. Kolay kolay olmayacak. Tabii. Şimdi biraz sonra olur. Burada bir neticeleri açıklayacağız. Yadımızdan çıkabilir. Ben öncelikle müsaade ederseniz bu benim boynumun borcu. Ben bize Azeristar 2007 müsabakasında başından beri destek olan bir takım insanlara çok teşekkür etmek istiyorum. Öncelikle baş sponsorumuz Baksar şirketine ve onun bütün emektaşlarına, burada Zal'da da emektaşları var. Çok teşekkür ediyorum onlara. Yine bize bu sene çok büyük destek olan, teşkilat destek gösteren Gen MMC Tikinti şirketine, başta Elburuz Aliyev olmak üzere bütün kolektifine, Habib Bey burada bizle beraber, Kamuran Bey bizle beraber ve diğer iş yoldaşlar da burada. Onlara çok teşekkür etmek istiyorum. Yine bugün burayı bezleyen, süsleyen Raymond Art Stüdyosu'na, Raymonda Hızırzade Hanım'a ve onun bütün kolektifine çok çok teşekkür etmek istiyorum. Bu arada güzellik salonlarımıza, Bakinka olsun, City Life olsun, Adas Güzellik Salonu'na çok teşekkür ederim. Giyimlerde gösterdiği desteğe göre Behçeti Giyim Dükkanı'na, Swan Maiden Fashion House'a, Sabine Zülalova'ya, Behçeti Dükkanı'na demiştik. Evet. Süvari Giyim Dükkanı'na, Brothers Giyim Dükkanı'na çok teşekkür etmek istiyorum. Yine Gençler İçtimai Merkezi'ne, Babek Bey kardeşime çok teşekkür etmek istiyorum. Gerçekten müsabaka başladı. Hep alaka saklıyorduk birbirimizle. Çok yardımcı oldular. Çok teşekkür etmek istiyorum. Yine teknik heyete gösterdiği desteğe göre Aydın MTK şirketine, Mehmet Bey'e ve onun bütün kolektifine çok çok teşekkür etmek istiyorum. Tabii ki bugün efire başlamadan önce bizim Hamdi Baba diye hitap ettiğimiz, çağırdığımız Staras şirketinin bütün onun kolektifine, Selçuk kardeşime, burada olmayan Ahmet kardeşime, Zakatal'daymış, ona çok teşekkür etmek istiyorum ve bütün kolektifine çok teşekkür ediyorum. İnşallah birkaç dakikadan sonra başlayacağız neticeleri açıklamaya. Ben Zal'da eğleşen bütün temaşadan haraç ediyorum. Bu arkadaşları gerçekten yürekten son bir kez böyle canı gönülden alkışlayalım. Daha gürültülü şekilde alkışlayalım. Çünkü onların morale, desteğe ihtiyaçları var. Ve bu arada yadımdan çıkmamışken televizyona gittiğim zaman, Space televizyonda her zaman oradaki iş yoldaşlarla konuşuyoruz. Ben yayında emeği geçen bütün operatörlere, bütün efirdeki prodüser arkadaşlara, rejisörlere, bu dekorda emeği geçen bütün dekoratörlere, ses rejisörlerine, ışık rejisörlerine çok çok teşekkür etmek istiyorum. Space kanalının tek tek bütün emektaşlarına çok sağ olun diyorum. Çünkü neçe yıldan beri bizle beraber bu yola çıktılar. Azeristar'ı beraber yaratıyoruz onlarla. Tabii ki şu anda BTS canlı yayın aracımızda olan oradaki bütün rejisör arkadaşımıza, orada emeği geçen Azer kardeşime, onu da belirtmek istiyorum. Onu 4 yıldan beri beraber güzel şeyler çıkartıyoruz. Bütün BTS işlerine çok teşekkür etmek istiyorum. Allah onlardan Allah razı olsun. Allah onlara her dileklerini versin, öyle arzu ediyorum. İsterseniz gelin artık bugün neticeleri açıklamaya başlayalım. İlk olarak Azeristar 2007 müsabakasının 3. yerini şimdi belli edeceğiz. Artık gözlerimiz ekranda olsun. Bakalım Azeristar 2007 müsabakasının 3. yere sahip olan arkadaşımız kim? Ben de sizler gibi çok merak ediyorum. Birazdan göreceğiz. Bakalım neticeler artık hazırlanıyor herhalde. 3. yerin sahibi kim? 14 həftədir ki biz bu məqamı gözləyirdik. Final gecəsini gözləyirdik ki məhz bugün Gen MMC Tikinti şirkəti tərəfindən mənzil kimin qismətindədir? Bugün, bu gecə kim aparacaq açarları? Və ilk olaraq 3-cü yerin nəticələrini açıqlayırıq sizin üçün, əziz Çox tamaşaçılarımız. həyəcanlıdır. Həyəcanınızı atmaq üçün gəlin biraz alqışlayaq. Özünüzü alqışlayın ilk öncə. Ve yeniden gözümüz monitorlardadır. Daha gürültülü alkış haraç ediyorum. Daha lütfen. Bu gençlere destek olalım. Artık ses vermeler dayandı. Müslükler heyeti sözlerini söyledi. Seslerini verdiler. Şimdi sizin alkışa ihtiyaçları var onların. Ve mən əminəm ki, dünən bizim tamaşaçılarımız, finançılarımızı qiymətləndirdilər. Yəni Sima öz SMS-lərini göndərdilər kifayət qədər. Baksir və şəhər nömrələrindən səslər göndərildi. Bizim çox hörmətli münsiflər heyətinin üzvləri öz ballarını əlavə etdilər və hal-hazırda böyük səbirsizliklə nəticələrin açıqlanmasını gözləyirik. Buyur Ekber artık. Bir tam Göründü sesler. %47% səs toplayıb bizim finalçımız, 3-cü yerin sahibi bir tam %47% səs toplayıb. Maraqlıdır.
Denenenen. Kimdir bu? Hansı finalçımızdı?